Akşamınız xeyir olsun dostlar. 4. sinif riyaziyyat dərsliyi üzərində növbəti izahlı videomuza xoş gəldiniz. Bugün artıq biz 4. sinif riyaziyyat dərsliyinin 2. bölməsi ilə qarşınızda olacağıq. Çox rəqəmli ədədləri bir rəqəmli ədədlərə vurma və bölmə ilə tanış olacaq. Eyni zamanda vurma əməlinin xassələri, hasili və qisməti təqribi hesablamağı, hasili və qisməti əlverişli üsullarla hesablamağı, çox rəqəmli ədədlər üzərində vurma və bölmə əməllərini yerinə yetirməyi, qalıqlı bölməni yerinə yetirməyi və eyni zamanda vurma və bölmə əməlləri tətbiqi ilə məsələ həll etməyi öyrənəcəyik dostlar. Vaxt itirmədən keçək ilk səhifəmizə, 34-cü səhifəyə dostlar. 34-cü səhifədə bizi qarşılayan mövzu vurma əməlinin xassələridir. Öncəliklə onu deyim ki, vurmanın 3 xassəsi var. Yer dəyişmə, qruplaşdırma və paylama xassəsi. Biz bunu hətta toplama əməlini öyrənərkən də toplananların yerini dəyişəndə cəm dəyişmə şəklində öyrənmişik. Bu xassə vuruqlara, vurmalara, vurmaya da aiddir. Vuruqların yerini dəyişəndə hasil dəyişmir. Yəni, məsələn, 3-ü 5-ə vuranda neçə alırıqsa, 5-i 3-ə vuranda da eynisini əldə edəcəyik. 5 vur 3 neçədirsə, həmin cavab 3 vur 5-ə bərabərdir. Sonraki xassəmiz, ikinci xassəmiz qruplaşdırma xassəsidir. İki qonşu vuruğu onların hasili ilə əvəz etmək olar cavabı ilə müəyyənləşdirəcəyik və vuruqları istənilən ardıcıllıqla qruplaşdırmaqla bir neçə vuruğun hasilini əldə etməyi tapmağı öyrənmiş olacaq. Deməli dostlar, qruplaşma xassəsinə aid bir misal yazım. Məsələn, 3 vur 4 vur 2 şəklində. Bunları istənilən şəkildə biz qruplaşdıra bilərik. Yəni, 3 ilə 4-ü bir qruplaşdırıb, aldığımız cavabı 2-yə vura bilərik. Yəni, belə yaza bilərik. 3 vur 4 vur 2 şəklində. 3 vur 4 12 edəcək. 12-ni 2-yə vurmaq biraz bəzi uşaqlara çətin olar deyə bu xassəni bu şəkildə qruplaşdırmanı seçməyə doğru bilmirəm. Daha yaxşı olar ki, 4 ilə 2-ni qruplaşdıraq dostlar. 4-ü 2-yə vuranda 8-ə bərabərdir. 3-ü isə 8-ə vuranda, yəni bu şəkildə 3 vur 4 vur 2 şəklində qruplaşdıraraq 3-ü 8-ə vuraraq nəticənin 24 olduğunu tapmış olarıq daha rahat. Bu da bizim qruplaşdırma xassəsidir. Elə 2 ədədik 2 vuruğu mötərizə içərisində yazmalıyıq ki, onun nəticəsini, onun hasilini digər vuruğa asanlıqla vura bilək. Digər xassəmiz paylama xassəsidir. Paylama xassəsində ədədin cəmlə hasili, bu ədədin hər bir toplananla hasilləri cəminə bərabərdir. Bunu necə ifadə edirik? Misalı içərisində cəm və deməli, fərq olan misallardan nümunə göstərəcəm. Məsələn, dostlar, 4 vur 3 üstə gəl 5 və yaxud da 4 vur 5 çıx 3. Bunu necə paylama xassəsi ilə həyata keçirək? 4-ü 3-ə vuracaq. 4 vur 3. Daha sonra üstə gəlmə işarəsi olduğuna görə üstə gəlmə yerində qalacaq. 4-ü də bir dəfə 5-ə vuracaq. 4 vur 5. Bu edəcək 12. 4 vur 5 edəcək 20 və nəticə bərabər olacaq 32-yə. İndi fərq ilə tapaq bu misalı. Dostlar, 4 vur 5 çıx 3. 4-ü bir dəfə 5-ə vuracaq, bir dəfə də 3-ə vuracaq. 4 vur 5 və ortada çıxma işarəsi var gördüyünüz kimi gəlir bura. 4 vur 3 şəklində, 4 vur 3 şəklində yazacaq. 4 dəfə 5-in 20-yə bərabər olacaq. Çıxma işarəsini yerinə qoydum. 4 dəfə 3-ün də 12-yə bərabər olacaq. 20-dən 12-nə çıxanda 8 əldə edəcək. Yəni, vuruqlardan birini 2 əlverişli ədədin cəmi və ya fərqi şəklində yazmaqla hasili bu şəkildə tapa da biləcəyik. Dostlar, bu qaydayla tapacaq. Məsələn, 15-i vuraq 4-ə və yaxud da nöqtə qoyuram, vur 4. 15-i 4-ə vurmaq bəzi uşaqlar üçün olduqca çətin ola bilər. Biz bunu hansı şəkildə yazırıq? 15-i
10 üstü gəl 5 şəklində yazaq və vur 4 edək. Yenə paylama xassəsindən istifadə edək. Bir dəfə 10-u 4-ə vuraq, üstü gələk, bir dəfə də 5-i 4-ə vuraq. 10-u 4-ə vuranda nəticə 40-a bərabər olacaq. 40-ın üzərinə 5-i 4-ə vurandakı nəticəni, yəni 20-ni gəlib, nəticəni 60-a bərabər edəcəyik. Daha sonra, məsələn, 19-u 3-ə vurmaq istəyirəm, dostlar. Sütunlu şəkildə 6-6 vurmanı həyata keçirə bilərsiniz, amma paylama xassəsindən istifadə edərək bu misalı da bu şəkildə həyata keçirə bilərik. 19-u 20 çıx 1 kimi qeyd edək. 20-dən 1-i çıxanda bu fərqlə olan şəkildədir. 20-dən 1-i çıxanda 19 alırıq, vururuq 3-ə. Yenə paylama xassəsindən istifadə edək. 20 vur 3, çıx 1 vur 3. 20-ni 3-ə vuranda edəcək 60. 60-dan çıxacaq 3-ü edəcək 57. Və həqiqətən də 19-u 3-ə vuranda nəticənin 57-yə bərabər olduğunu görəcəksiniz. Dostlar, 34-cü səhifədə yer alan vurma əməlinin xassələri bölməsinə aid deməli, örnəklər yazdıq. Birincisi yer dəyişmə xassəsinə aiddir. Mən qeyd edim. İkincisi, qruplaşdırma xassəsinə aiddir. Üçüncüsü isə paylama xassəsinə aiddir. Yerim az olduğu üçün paylama deyə yazacağım sadəcə. Üçüncüsü paylama xassəsinə aiddir. Yəni, bu üçün altında olan ədədlər. Beləliklə, vurma əməlinin xassələri mövzusu ilə tanış olduq. Mövzu ilə bağlı tapşırıqların həllini digər video dərsimizdə izləyə bilərsiniz, dostlar.